بسم الله الرحمن الرحيم صلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم إن الذين آمنوا وعملوا الصالحات لهم جنات النعيم خالدين فيها وعد الله حقا وهو العزيز الحكيم Keçmiş ayələrdə Allahutaal Quran barəsində danışdı. Quran hikmətli kitabın ayələridir. Həmçinin 20 nəfər insandan danışdı. Çivrar Quranın qabağın almaq üçün insanlar Qurana tərəf meyl eləməsinlər deyə Quran ayələrini oxumasınlar deyə bir sıra əfsanələr alırdılar. Bir sıra nağılları gedirdilər başqa ölkələrdən gətirirdilər. Səfər pulu verirdilər, ömrü xəstidilər, onları gətirirdilər, tabularla, cəmaətə Qurandan yönətsinlər bu əfsanələrə. Çi indiki dünyada da bir sıra çinolar bir sıra seriallar bir sıra proqramlar haman məsələni haman rolu oynayır ki insana həqiqətən yönətsinlər insanı fikirləşmək vaxtının alsınlar fürsəti fikirləşmək olmasın deyə lehvul hadis lehvul hadis yəni o sözləri ki bir tazalığı da ola və laçin məşgul etdi zolla xasiyyəti lehvül qola lehv yəni məşgul etmək buyurur e, bular ruhi cəhətdən də problemləri buyurducisit təcəbbür və eqayistliqləri ilə həqiqətinə üzbəyx olurdular insan vaxtı təqvəninə həqqə təslim olma mənanı üzbəyx olsa həqiqətinə iman gətirər və amalda da həyata keçidər. Amma o içi təcbürünə hakkınan üzbəiz olsa, bu vallahu mustekbira. Bu təcbür eliyə eliyə, iqaisdığ eliyə eliyə üst çevirər. Elə bir eşitmir. Allahu Taol boyadə buruci məsələni ağibətlə də hesablamaq olar. Hələ indi vaxtını itirir məşkul edir özünü bir məsələdir gələcəkdə də məhrum olur xəsarətə düşür ikinci məsələdir bəzilər həm indisin insanın vaxtını alır həm taleyinə də oynayır gələcağını da xarablayır burur elləzinin əmənu və əmlu ssalihat onlar çi iman gətiriblər bir və əmlü's-səlahat və salih şəxslər də görürlər ki təkcə iman gətirmə yox. İman gətirmə, yəni yolu gördülər. Əmlü's-səlahat, yəni yolu görəndən sonra yolu getdilər. İnsan Allah'a iman gətirə, lakin həyatında, yaşayışında bu imandan əsər olmıya bundan danışmır Allah. O imanı içi həyatda onda da əsəri var ki, əmlü's-səlahat, salih işləri də görürlər buru lahum jannatul neim bunlar üçün de ne'metli cənnətlər maraqlıdır çi qabaqçı adamlar üçün Allahu Taala buru çi lahum azabun muhin bulara abr aparan əzab var Allah vaxtı mücafatından söhbət eləyirə Cənnətdə cətin nemətlər. Bahaman İslamın ali qanunlarından biridir ki, Allahın rəhməti qəzəbindən genişdir. Yaumən və səət rəhmətuhu qəzəbə. O içə düz yoldadır cənnət, cənnətlər. O içə əri yoldadır əzab, təcə əzab özü də davamında buyurur xalidinəfiha insan bəzən bir mucafata yetişəndə e, dünyada çox vaxtlar bu baş verər nigəranda əlindən çıxacaq nigərandə həmişə ləxtəyə laçinəllahutaal buyurur xalidinəfiha belənt insanlar bu cənnətlərdə həmişədirlər vədəllah allah, allah vədə veribdi Haqqan haq vədə Allahın vədəsi batil olmaz və Huval Azizul Hakim və Allah azizdir və hakimdir. Aziz məğlub olmayan deyilənlar. Yəni belə də hər şey Allah bu proqramı, bu vədəni bu müxaffata hazırlayıb başqasıcələ qarşısına qoymıb Allah bu vədəni həyata keçirəcək. Allah məğlub olmayandı Pəs və vədə verib çün əzizdi də vədəsi və həyata keçdi İkinci məsələdə vədəsi və Allahın hovastan deyə, hovadan deyə, qanunsuz deyə, yersiz deyə hekmat əsasındadır. Pəs həm bu vədəsi və hekmat əsasındadır, içərisi düzdür, həm eşiyi düzdür, izzət əsasındadır. Yəni kim sə onu təzriq edib bu vədəsini və qarşısın alanmaz. Diqqətli budur ki, Quran çox vaxtlar imanını salih əməli bir yerdə gətiribdi. Bunun mənası budur ki, insan bəzən özünü çaşdırır, əməldən uzaqlaşır, fiçirləşir və yoldadır, düz yoldadır. Bəzi sözlərlə də özünü istir qanə eləsin. Qalbım paç olsun, qurban olum Allah'a və buna oxşar kəlmələrlə ki, əməldən uzaqlaşıb heç bir həyatında aməldə nəsr yoxdur, nə namaz qılır, nə oruç tutur, nə sadəqə verir, nə həccə gedir, nə xumsu var, nə zəkatı var və sائر əməlləri ki Allahutaala insandan istəyir. Bu əmanətu duya estir olsun, vəl əmelus salihat olmasa bunun mucafət cənnatun nəyim deyim. Davamında Allahutaala bunu çı Halak as-samawat bi-ghayri amdin tarauna. Bilirsusi Allahu mutaal Qur'anda özünü töhidini tehlirin isbat etmək üçün ən mühim yollardan biri xilqəti məxluqatə təqdim eləməkdir. İnsan nə qədər Xilqat şinas olsa, Xaliq şinas olar. İnsan nə qədər məxluqların incəliklarını, məxluqların lətafətini, məxluqların bir-biri ilə nəzmin tizamını bilsə, ey bələmi Xalikin müdiricliyini, Xalikin həcmliyini, Xalikin alimligini, Xalikin latifliyindən xəbərdar olar. Ona görə bu Umumi yoldu. Hamiya bu yol açıqdı və həm düşünən yoldur. Allahutaala bu yolundan çox vaqtlər öz təvhidini, təcliqini və sifatını insanlara Quranda bildiribdi. Burur xaləgə semavat. Allah həm xaligdə həm rəbbdir. Xalig yaradır. Yaradanndan sonra Azamın idarəsində Allahın əlindədir. Belə dərcə Allah yaradandan sonra özü istirahətə çıxıb və alam öz-özünə idarə, idarə, idarə olunur. Ya budlarla idarə olunur, ya ayrı mövcudatla idarə olunur. Xaliq həmən Rəbbidir. Belə dərcə bir xaliq varımızdı, bir ərbab varımızdı, rəbbilər varımızdı. Budpərəstlər xalığa inanırdılar. Xaligin çənərində rəbbilərə inanırdılar. Göyün rəbb-i var, ayın rəbb-i var, dağın rəbb-i var. Allahutaal bürücü Allah etdi yaradıbdı. Bunlar da bu sistem, bu nizamla becədir və rəbbilig elir, tədbir edir. Xalqəs semavate. Allah bu göyləri yaradıbdı. Be geyrə amadin tərəfnə. O sütunla yoxcu görəsiz. Yani sütun var velaçın görülen sütun değil. Bu Kur'an'ın ilmi mücizelerinden biridir. Ki küreler bu yer küresi, baş, ay, güneş, başka e, galaktikata bu e, ulduzlar ve ayrı yer, küreler hepsi fəzada 20 ra jursəmməyən sütunlarla dayanıblar, cazibəylə dayanıblar və bu cazibə səbəptə bular görədə əslə olaraq dayansınlar. Yığılmasınlar, düşməsinlər. Bu fəzada əslidir, çünki cazibələr bir-birlərini fasilələrini tənzimləyiblər. Burur Cür səməyən sütunlarla cöülləri yaradıbdı. Və el gafil arzı ravasia. Allah mutal yerdə atıbdı dağları. En tamidə bekum. Niə atıbdı, möhkəmləşdiribdi dağları, mıx kimi dağları yerə vurubdı. Bu xatirə ki siz istiraba lərziyədüşməyəsiz çün dağlar olmasa yerin bu hərəkətiylə və başqa e, atmosferin dəyişiklikləriylə insanlar yer üzündə saxitcəsinə yaşaya bilməzlər ona görə vurucu dağları qərar veribdi ən təmide bekum Bu iki siz istiraba düşməyəsiniz, səciyyəsinə yaşaya söz və o birisi məxluqatını izah inşallah jalancələsə. Assalamu alaykum və rahmetullah və bərəkət.